biz bilirik ki bu işi adam tutup, axır ki bu işin üstünü açdılar. İndi özümüzü kişi kimi aparmalıyıq bala. Nəsiz cinayet olub ki? O ismi təqsir edir. İş məhkəməyə çıxana qədər adında olan bütün əmlakları keçirək mənim adıma. Neçə gün vaxt lazımdır? Eşidirəm. Çınar müəllim, siz istintaka yalan ifadə vermişsiniz. Bu da sübutum. Hə, doğrudur. Onda çağrı verirmişsə, verə əsməllimə. Nə çağrı üçün? Bağına çağırdım. Birdən elə bilərsən ki, bura xahişə gəlmişəm. Qətiyyən yox. Qanun necə tələb edirsə, işini də elə görüm. Salam.